Əli Ədalətli təqdim edir. Sizin beylisinin nəyə çəkir özünə, yəni ədalətli yanaşmağımız. Bağlarım üç rəngli bayraq tanıyır, başqa bayraq tanımır. İndi baxma da, kişinin 20-25 ili getirilənməyə xərcəsinə. Amma yenə də fərqi yoxdur. Həmişə o kişinin adını yaşadacağım. Əziyyəti, haqqı çox düşün. Hal-hazırda Meyxanın durumundan rahatsan yoxsa yox? Həqiqətən, biraz ağır sualdır. Qafiyənin biri yadda qalır ya qalmış. Çox meyxana deyəm, biraz özüm fikirləşir ki, mən gözə çarpım, amma meyxana qalır arxada. Bu işimiz yaxşı alınsın da yəni. Balalarımın biri deyəndə ki, kim nə olursan? Düşünməz, Zara Atabağın nə olayım? Birinci mənə düşün ki, yaxşı kişi nə olursan? Mən belə yaşayıram. Və yaxşı bu meyxanaya sənə sevgin, sən elə buna pul gün baxırsan. Bu meyxananın aqibəti nə olsun? Bu meyxananın aqibəti nə olsun? Qaqaş, bax ha, əxlaqla ha. Zaur, sənəcim hal-hazırda bir nömrə meyxanadan kimdir? Mən bayaq da dedim bunu. Qeytkar qardaşım, mən kimizə xiridarı döyəmə, mən sözün xiridarıyam. Bizdən təcrübəli, bugün Rəşad. Gedir 3 dənə fonoqram oxuyur, yarım saat oxuyur, 3000 pul alır, çıxır çölə. Yetim balası 3 saat gəlir tər dabandan yedir. Buna düşünür bu. Cahankeş, Balabey və Balaəli. Onun adını seçmə. Bir dəfə gəlir bu dünyaya. İki dəfə gəlsəydi birini belə yaşayardı. Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, hörmətli izləyicilərimiz. Əli Ədalətli YouTube kanalında verilişlərimiz davam edir. Demək olar ki, Azərbaycanın bir çox hissəsindən bizləri izləyirsiniz. Və bugün də maraqlı qonağımız var. İllərin sənətkarı, meyxana ustadı Zaur Altaba qonağımızdır. Xoş gördük Zaur. Xoş gün bizə gəlir Əli. Allah razı olsun. Yəni dəvət bizə görə çox sağ olun. Sayınsınız, dəvət eləmişsiniz. Mən sizin bu işinizdə sizə uğurlar arzu edirəm. Həqiqətən mən baxıram bir tamaşaçı kimi. Ən əsas da mənə bu sizin beylisini nəyə çəkir özünə? Yəni ədalətli yanaşmağımız. Bu, hər işdə bu ədalət yoxdur da, özün də bilirsən. Allah sizi bu işimizdə tutduğunuz işdə uğurlarınızı bol eləsin. İnşallah ki, mənli də nə qulluğunuz olsa... Var ol günə, əziz qardaşım. Zaur, demək olar ki, bir çox meyxana xidalları səni tanıyır, səni sevənlərin var. Amma istərdik ki, işinizi özün haqqında bir məlumat versən və ondan sonra verikimizə davam edək. İmam Əliyev Zaur, Salman oğlu. Azərbaycanın qədim torpağı Borçalı mahalınanam, əsli moraldır. 9-10 yaşımda gəlmişəm Bakı şəhərinə. Elə o gəlməyim, bu gəlməyim. Daha belə götürəndə neçə ildir ki, yadımdan da çıxıb da. Maşallah olsun. Buranın çörəyini yemişəm, buranın suyunu içmişəm Bakının, Azərbaycanın və onusu da belə götürəndə biz Azərbaycanlıyıq. Azərbaycanın qədim torpağıdır. Çünki bu Niyə iki dəfə deyirəm, bura qədim torpaq. Biz bir mahnı bıraqmışdıq, Bizo mahnısı. Onu götürdülər ki, biz güya buranı qürbət bilirik, nə bilim, nə biraz qalma-qala səbəb oldu. Ona görə deyirəm ki, yəni bu sözü çıxardan avamlar, düşüncəsizlər bilmir ki, yəni bu Azərbaycanın qədim torpağıdır da, yəni mən necə qürbət bilə bilərəm ki, mən Azərbaycanlıyam. Hala gedirəm Azərbaycanı təmsil edəm. Mənim bağlarım üç rəngli bayraq tanıyır, başqa bayraq tanımır da, yəni belə götürəndə. İndi uşaq böyüdüyüzə başa düşür ki, mənim atasının nəsli Gürcistan Azərbaycanlısıdır, belə. Yəni budur. Onun üçün bunu təkrar edim ki, biləsiniz. İnşallah ki, indi gənədə suallardır. Neçə ildir bu meyxana sənətindəsən? Meyxana illərimizi alıb. 15 ildən çoxdur. 15 ildən çoxdur. Mən əvvəl 6 il xiridar olmuşam. Xiridarlıq eləmişəm, özü bərk xiridarlıq eləmişəm. Ona görə biraz meyxanaya mənim bağlılığım lap çoxdur. Çünki birinci gərək sənətin özünü sevəsən. Sonra nəsə dolanışı olur. Mən 6 il xiridar olmuşam. 6 ildən sonra elə meyxana deyən qardaşlarımız özləri məsləhət görüb ki, arada deyirdim. Mən belə bir-iki bət deyirdim.
Sonra bunlar məsləhət gördü ki, didə, yəni sən səsin var, sözün var, niyə demirsən? Belə, bir dayılım ki, 1507-də. Maşallah. Ustadın var mı İxada? Ustadım var, bəli. Ustadım doğma qardaşım Eldəniz Altav aldı. Eldəniz Altav? Və məndən çox, mən və məndən başqa nə qədər, yəni, gündəmdə olan meyxanada nə də var, belə də tanıdığımız, tanımadığımız çox adam gəlib onun yanına gedib. Yəni, baxmayaraq ki, bugün özü köçüb Azərbaycandan, Gürcistanda yaşayır. O da salam verir burada. Çox sağ ol, Allah razı olsun. Mən də salam verirəm. Köçüb Gürcistanda yaşayır. Biraz küsdü, biraz incidi, biraz belə. Belə orada da şükür Allah, yaxşı da hər şey. Ancaq İndi baxma da, kişinin 20-25 ili getdi dənmək. İndi gedib ora. Amma mən yenə də fərqi yoxdur. Həmişə o kişinin adını yaşadacağım. Ki, əziyyəti, haqqı çoxdur üçün. İndi meyxana meydanlarında olursan da, həm paytaxtda, həm regionlarımızda. Ümumən, indi kənardan meyxana sənətinə baxırsan, məsələn, hal-hazırda meyxanın durumundan rahatsızsan yoxsa yox? Həqiqətən, biraz ağır sualdır. Vallahi ağır sualdır. Nəyə görə ağır sualdır? Biraz düzdür. Məsəl üçün, meyxana getdikcə inkişaf edir. Əla, yəni, biraz əvvəl o dönəmdə, neçə il bundan qabaq, köhnə dönəmdə Said Samit bilinmirdi, belə şeylər var idi. Bugün yaxşıdır. Yəni, meyxana çətinləşib, yəni, hər adam öhdəsindən gələ bilmir və günü-gündən də çətinləşib. Bu tərəfdən yaxşıdır. Yəni, təmizlənir, belə deyək. Yəni, o biraz zəif deyənlər çəkilir qırağa ki, yox, ağırlaşdı mənliyi, yox, çəkilim qırağa, belə şeylər var. Amma bir tərəfdən də biraz meyxananın dadı azalıb. O dad var, dad azalıb. Yəni, necə azalıb? Bax, belə deyək də. Məsələn, bu günləri mən də məclislərə gedirəm. Məsələn, bir məclisdə sözüm qarşı da. Özüm də qatırım o söhbətə. Bir məclisdə, məsəl üçün, 8-dən 10 dənə qafiyə olursa, yəni o qafiyənin biri yadda qalır ya qalmır. O biri yadda qalır ya qalmır. Amma, gedir köhnə dönəmə, ya qafiyələr sayaqda, gönəcə yadda qalır. Şirlə, pələngə, tələ, Hövsanı kəndində, o gördüm, düşdü yadı bu. Şirlə pələngə tələ, Hövsanın kəndindədir, o şey ki düşmür ələ, Hövsanın kəndindədir. Sonra nə bilim, bu, biraz bir sənə etərdik, bu, nəyə görə bunu deyirəm birincisindən. Biraz meyxana indi tələskənlik var meyxanada. Yəni, o da, xiridarda tam o sözü beyninə yapışdıra bilmir ki, bu, bilmir söhbət nəyədən gedir. Başa düşdüyünün, söhbət bilmir nəyədən gedir. Elə bir bizdən belə deyək də, Biri var, məsəl üçün, yeməyə oturasan, rahat-rahat yiyəsən. O, sənin uşaq olacaq. Bir də var ki, harası tələsirsən, doymaq üçün yiyirsən, o da dadı hissələmirsən, başa düşünün. Düzdür, mən əleyhini döyüləm. Olsun, bir toyda, məsəl üçün, 2-dən, 3-dən qafiyə, yəni, təşbətik, düşün də, kimin nəyə gücü satır, onu qoysun ortaya. Amma ümumi meyxana gedirsə, 8 nəfər, 10 nəfər, Burada mən, məsəl üçün, bir şeyin, həmişə mən düşdüyüm məclislərdə, o pişi meyxana gedir, orada həmişə istəmişəm ki, yəni, bu, ümumi işimiz yaxşı alınsın. Yəni, tək özümü fikirəşməm ki, mən burada 5 dənə kupletliyim, boşa düşünün, qoy məndən danışsınız, o da yox. Meyxanın ümumi təqdimatı yaxşı olsun. Bizim işimizdə, mənim qardaşım, neçə nəfər isə, hamıya, mən o, yadımıza gələ bir dənə qafiyyət tutmuşam. Danə baxır insan, danə bu rəhmətli kəbləyə doğru, Allah ona qəni qəhərəmdir. Gözümü döyüb məclisi meydanə baxırsan, danə baxırsan, biz deyirik maraqlı meyxana baxırsan, danə baxırsan. Adam var ölmüş el, diri böyüdəndi, diri böyüdəndi. Adam var ki sözü eləyib, diri böyüdəndi, diri böyüdəndi. Həyat belədir, biri böyüyən, biri böyüdəndi, biri böyüdəndi. Sən nə baxsa, sən baxan insana baxırsan, insana baxırsan. Sən nə baxsa, sən baxan insana baxırsan, insana baxırsan. Yəni, orada fikir verərsiniz. Mən hər
fərqi yoxdur kim kupletə başlayır. Başlayanda bir hə edirəm, bir dəstək oluram ki, indi bir kuplet biri zəif deyə bilər, o növbətdə bir yaxşı deyəcək də. Ümumi işimiz yaxşı alınsın, meyxananı yaxşı göstərək. Daha fikirləşməyəm, mən burada durum 5 kuplet deyim, başa düşünün, mənə biraz düşünürəm ki, az ağır orada 5 dənə dedi. Yox, o işimiz yaxşı alınsın da yəni. Ona görə bizə nə tərdi, biraz bir növ... Çox meyxana deyim, biraz özüm fikirləşir ki, mən gözə çarpım, mən gözə çarpım, amma meyxana qalır arxada. Məhsul yaxşı olanda alıcı da yaxşı gəlir. Bir yerdə olmalı ki, məhsul yaxşı olsun. Da, qardaşım, yəni, bax, o bayaq dedim, şirlə pələngə tələhə olsana kəndədir. Bax, necə gəyib qafiyə, biraz asıda-asıda gedib, beyni oturub. Sonra gələk, elə indiki dövrlərdə, yaxşı meyxana deyim, meclisin əla yeridir. Yaxşı meyxana deyək, məclisin əla yeridir. Hə, siz də dinləyin bizi, əl çalın fitva yeridir. Siz də dinləyin bizi, əl çalın fitva yeridir. Yaxşı meyxana deyək, məclisin əla yeridir. Baba, görsən necə yadda qalır, hə? Aslı gedib də, biraz hamı ağız yanı qulaq içirib. Bu, belə umumi işlər belə geçsə, bir üç dənə qafi, tış-bütük, hə? Oca özün bilərsən, ritmi neçə ilə qoyursa, deyil. Geçsin, o da olsun. Amma bu, biraz dadı saxlamaq lazımdır. Dadı yoxa çıxır elə bir, biraz. O, mənə biraz sarsıdır. O, biraz, fərqi yoxdur. Ha? Mən də gənə deyirəm, mən pis oluram ki, məzəm, büyün məclisi getdik, 10 dənə qafi dedik, mən də oradayam. Məcbur görəm, iti deyilir, mən də deyirəm. Amma sonra deyirəm ki, bir gün orada yadda qalan bir şey oldu. Yəni, o gələ-gələ fikirləşirəm ki, bir gün qafi yadda qalacaq görəsən. YouTube-a gedəndə hansı qafiyə camada xoş gələcək, fikirləşirəm, deyirəm, yox, elə abıçın bir şey getdi də, yəni burada bir təəccüblü bir şey olmadı. O da mənə təsir edir. Son zamanlar çox meydanlarda görmürəm sənə, amma bilmirəm nə ilə qədərdir, və işte, işin nə qədərdir, ya xildarın çağırışı nə qədərdir. Mən belə şöhrətə çox yox, ümumiyyətlə qaçan adamdır öyrəm. Reklamdan uzaqsan. Nə tər reklamdan? İstəyərəm, o şöhrət gəlib özü mənə tapacaqsa qoy tapsın. Yəni, mən durum ona tərəf qaçım, bəzi şeyləri qoyum burada, qaçım ona tərəf. Bu, biraz mənə, yəni ki, o mənlik deyil. Mənim üçün bir zənətərdir, biraz nəinki o şöhrədə qaçmağa, görürəm, haradasa bir mənə təhlükə varsa, mənim adıma, sanıma, bir kişiliyimə, oğlanlığıma, bir nəsə bir yüngül kölgə ola bilərsə, mən heç ona addım atmıram, addımı dalatıram. Ona görə bir-iki addımı arxada görsən, əməmişim. Amma... Belə götürəndə, Müslüm Meyxana deyən nə var ki, əziyyəti ilə, halal əziyyəti ilə, yəni qardaşlarımız var, haqqını girəm mənəm, deyir bu kişinin oğlu, sənətkardır. İndi qurbanım Allah, yəni ki, o bəxt üzünə gülüb də, yaxşı gülüb. O sənətkarlar üçün mən sevinirəm ki, həqiqətən bunun haqq halaldır da, yəni olduğu yer. Bəxt üzünə gülüb. İndi mənim bəxtim belə ciddidir, qaşqabağlı, üzümə gülmür, o bizə necədir, güləndə də elə bir lazım olmur, o bəzi dost dediyimiz adamlar var, yalanın üzümə gülür, biraz məndə də bəxtim elədir, yəni biraz üzümə gülmür, güləndə də mənasız olur. Yəni, şükür Allahım bu gündə, mən biraz bir sənə neysin yaşayıram, başıma dönəm, mən iki dənə oğlu evladım var, Allah bütün bağlıları sağlasın. Allah sağlasın. Mən, Onun üçün yaşayıram ki, mən balalarımı biri deyəndə ki, kimin oğlusam? Düşünməsi, Zara Atabalın oğluyam. Birinci mənə düşün ki, yaxşı kişinin oğlusam. Uşağıma düşün ki, yaxşı kişinin oğlusam. Sonra mənim sənətimdən düşün ki, yaxşı şairdir, nə bilinə. Birinci amma bunu düşün. Kim mənim balalarım utanmasın. Mən, belə bir sımasın. Mənim elə varım dövlətim orada olur, bax. Bəli, qazancdır. Qazancdır mənim üçün. Mənim üçün belə puldur, nə bilim. Bu, indi qurbanım Allah, 5 aşağı, 5 yuxarı qazanır da, deyir, o şuursuz quş yuvasından uçur gedir, balalarını qoyur orada, çıxır gedir, Allah onu da ruzu ilə göndərir. Allah onu da ruzu ilə, yəni Allah ədalətdə Allahdır. Əlbət. Yəni, qurbanım Allah, o qaldı ki, Allah hamısının işini avan eləsin, mən biraz bir sənə tərdi bu söz söhbətdən qeyb, durum kimisə söhbətdən eləyim, onu bir insan zatən, mənim qardaşım, başıma dönəm, bir insan əgər hansısa səhv addımı atıbsa, Həddi bulluğa çatıb, və bu insan yaşı başı var. Bu atıbsa, bunun üçün artıq nəsə deməyə gecdir. Belə qəbul edib atıb da, nəyəsə. Fərqi yox deyib bu sahədə, başqa sahədə, hansı sahədə. Hər sahənin içində yaxşısı da var, pisi də var. Onun deyə, o bir dənə məsələ var, deyə, görünən kəndinə bələtçidir. Yəni, bunu
hamı görürsə, hamı seyr edirsə, hamı nəyəsə bilirsə, mən durum nəyəsə deməyim, məncə artıq olar. Belə Allah hamısının ruhusunu versin, mən belə yaşayıram. İndi kim necə yaşayır, kim necə özü üçün həyat tərzi seçib, Allah kömək olsun. Heç kim işinə qarışam mən. Amin. Maşallah, yəqin sizin bir yığışdığınız bir məkan var, ya necə, yəni haradan bəhrənirsiniz? Allah Elçinin də canı sağlığı versin, Pinhana da. Biz Elçin birinci Ağatovdan Elçin çıxıb digərsinə, ora bura. Biz onda cavan idik, biraz biz Elçin də başı qarışıq idi dönəmlər ora bura. Biz amma özümüz yığışırdıq, yəni Eldənizin ətrafına yığışmışıq biz. Yəni Eldəniz həmişə meydanlar qurub, yəni bunu heç kim dana bilməz. Biz yığışmışıq onun ətrafına. Mən də, Pünhan da, hamımız da belə. Yəni, axsaqqalımız olub, böyümüz olub, yol göstərib, belə eləyin, elə eləyin. Böyük qardaşımız kimi. Yəni, burada indi kimsə ola bilər ki, insan da deyər, o mənim üstadımdır. Mən, yəni, o mənada demirəm. Yəni, böyük qardaş kimi. Bəli. Bu insan həmişə oturub başda. Biz də yığışmışıq bunun ətrafına, meyxanamız demişik. Eldənizin də qabaq zamik var idi, Atala. O gün belə meyxanadan uzaqlaşıb. Amma yenə də görüşürük tədricən, qardaşımız da. O da əziyyət olub. Sonra belə indi çayxanalarda belə yavaş-yavaş elə bir, nə bilim, bir 10 ildən çox elə bir stolun üstündə elə ancaq vurmuşuq demişik, vurmuşuq demişik. İndi bəzi zamanlar sağ olsun, elə çatan kimi mikrofona çıxmıyor. Amma meyxananı sevmək lazımdır. Meyxananı pul kimi yanaşmaq lazımdır. Vallahi billahi biz meyxananı, nə bilim, başqa cür istəmişik. Meyxanaya sevgimiz bizim başqa cür olub. Onun da olsun Allah. Yəni, atsuz qalmışıq. Nə bilim, belə ki, o vaxt Məmmədəmin dönəmində də oradan buradan bir Məmməd tapırdıq ki, çay pul olsun, gəlir, oturaq, nə deyək də. O da bir də görürsən, çayxananı gəlsin, deyir ki, biraz asla deyin, nə bilim, nə deyin, bugün qonaqlar var, bugün olmaz. Güc balı ilə də belə-belə, şükür Allah, bugün meyxana üçün hər şərait var. Biz bu əziyyətləri çox çəkmişik. Çeşmişik, indi qurban Allah, indi bugün o əziyyətimizin bəhrəsini necə görürük, az çox şükür Allah'a gəldi, indi dolanıq da. Bu meyxana təbnəndir də, yəni bunun heç bir meyxana deyən, heç bir meyxana deyən, məsəl üçün, hər bir məclisdə illər boyu, yəni bu bir şeydə ola bilməz də, necə deyərlər, bir nöqtədə gedə bilməz. Bu təbn olan şeydir, hamımızın olub, məndə də olub, bir məclis olub ki, baxmayacağım, təbn olmayıb, ya bir problem olub, o məni qoymayıb, biraz aktiv olun. Yəni də indi ailə problemi hamımızda olur. Nə olub, yüngül vari. Amma ben öncüsünü, yəni ki, elə deyir, o bir dənə söz var, deyir, uşaq yıxıla böyük də. Bu elə meyxana nədir, bu cəngidir də, bu elə döyüşdür, söz döyüşüdür. Burada biraz büdürəyə bilərsən, biraz belə, biraz belə. Nəticədə axır ki, bir ortaya bir məhsul çıxardırsan, bir bərkiysən, biraz möhkəm olursan. Yəni, idmanda necədir? Yıxılırsan, birinciyə, ikinciyə, axırda olur. Birinci yavaş-yavaş gəlirsən. Bizdə də olub, əlbəttə ki, duraq deyə yox, olub. Yəni, o qədəməsin olub. Allah ki, şəfa versin, kərimlənməsin, kərimlə təsəvvürə ki, oturmuşsan, meyxana deyirsən, baxmadı. Elə onun oturmağın özü bir həyəcandır. Düzdür. Hələ başlamaq bir tərəfə, Ağa Mirzəsi deyil, rəhmətli, Ağa sənini də görmüşəm. Mənim yeni ünvanım, yeni Azərbaycanına bir qafiyyə tutmuşdu o vaxtı, Şırşır restoranda. Orada Ağa sən meyxana deyir, indi bəzi zamanlar bizə necədir, elə bir cırmaq atmaq istəyir. Allah şahidir ki, mən orada fikir çıxardım ki, Eldənizdir mənim Ağa sənindir, İlham var dostumuz. Bankədə salıb bizi, orada meyxana deyir, Ağa Səlimlə oturmuş, Ağa Səlim. Allahın da olsun, belə ki, özümü deyirəm, anlar necə oturum bu mənə belə bəyəcəyləsin də, yəni uşaq necə özünü aparırsa belə. Orada fikirizə çıxardım ki, bir dənə başım belə eləsin də, bir dənə belə eləyim, mən iki gün gözümü yuxu gedim ki, Ağa Səlim belə elədi. Ağa Səlim belə elədi. Yəni bu, belə şeylərlə biz şey eləmişik, zövq almışıq. Hə, ona hiss olun. Yoxsa durun, mən Ağa Səlimə söz atım. O qoydu ki, mən özü söz atım, yəni olmaz. Belə şeylər var. İndi qurban Allah, yəni biraz bunu buradan deyirəm ki, bu cavanların bəziləri eşitsin ki, yəni biraz
böyük kiçik. Yani, nə olsun ki, bu sərbəst meydandır, nə gəldi deyə bilərsən. Amma sənin içindəki onu gələ qoymasınlar. Yani, bu böyük var, kiçik var, olmaz. Yani, bu bizim sənətimizdir. Belə pisimasın, sənə də qohumların baxır, o baxır, bu baxır. Elə eləmək lazımdır ki, utanmayasan. Nə də sənəti gözdən salmayasan. Sənət yaxşı yaşasın. Biz nəsə eləyək də bu sənət üçün. Düzdür. Yoxsa elə dala gedir, ara gedir. İndi belə. O, gənc nəslə toxundun, düz qeyd edədin. Hal-hazırda mən hərdən görürəm ki, məsələn, gənc nəslin nümayəndələri meyxana deyərkən, elə mikrofon əlinə keçdi, təkrarlanmış sözlərdən istifadə edirlər və biraz aqressiya göstərirlər. Yəni, mən biz də onu görürük meydanlarda. Yəni, amma bu təqdirə layiq bir hal deyil də. Valla, biz ənə etərdik. Biraz, elə bir bu, biraz cavanlarda, hamısına şamil eləmirəm, ha, cavanlar var, bir nəziyyət çəkir üstə olsun, meyxana deyir ki, nə sevdiyim, özümü bəlkədim. Çoxsa biz ənə etərdik, elə bir dənə tanınım. Tanınım, mənə bir şey yox. Pul qazanım, maşınım olsun, ora, bura, mənə şəkil çəkdirsinlər, ora. Demək, meyxana qalır qırağa da, yəni ki, mən nəyin üzərində tanınım? Meyxananın, hə? Və yaxşı bu meyxanaya sənin sevgin, sən elə buna pul kimi baxırsan. Biz bu meyxananın aqibəti nə olsun? Mən pul kimi baxım, sən o, bu. Onsuz da sən bu sənəti sevəndə, bu sənət üçün əziyyət çəkəndə, yavaş-yavaş Allah ruzu da verəcək, dolanacaqsan da. Yəni bu şərt deyir ki, bu günləri, məsəl üçün, zaman uşağı səhniyə dəvət edəndə birinci onu deyirsən ki, qaqaş, bax, ha, əxlaqla, ha, hop, harazan, yəni, elə hamısını durub deməlisən bunu. Özü hiss eləmədim. Ya da məcbur götürürsən mikrofonu ki, hə, bəs plan kes gəlsən, bunlar elə qanacaqlı uşaqlardır. Yəni, deyirsən ki, qaqaş, qanacaqsız da eləmiyim, ha, qanacaqsız, hə, məcbursan. Amma özü o şeyi göstərməlidir ki, hə, ki, ha, mən deyim ki, elə maşallah olsun, elə meyxayla da mən tərif edim ki, belə. Yoxsa ki, elə mikrofon bu, Zahur, sənə cəm hal-hazırda bir nömrə meyxanədən kimdir? Mən bayaq da dedim bunu. Bu təbnə olan şeydir. Bu bir nömrə, indi Allah hamısının canını sağ eləsin. Yəni, hərə bir sahədə, o, hamı da deyir bu sözü, hər günün öz əhtiri var. O, rəhmətli vüqar da sağlanıb, sual verilə, bir nömrə kimdir? Deyəm, ay qardaşım, hər günün öz əhtiri var. Yəni, bugün, bizdə bir dənə Əlbey var, xilidar, dostumuz da. Bir gün bana yığdı qardaşlar ki, bu da bizimlə dostdur. Yığdılar ki, qoydular mikrofona ki, Əlbey, sən xilidarsan da. Sən kimə xilidarlıq edirsən? Sənin üçün ən birinci meyxana deyən kimdir? Qeytkar qardaşım, mən kiminsə xilidarı döyəmə, mən sözün xilidarıyam. Kiminsə xilidarı olmaq olmur, kiminsə fanatı olmaq olur. Bugün biri düşün ki, Zaharın xilidarıyam, necə Zaharın xilidarıyam? Zaharın yaşayışını xilidarsan, Zahar çay belə içir, telefonu belə tutur. Bu, yəni, sözün xilidarı ola bilərsən. Düzdür. Bugün, yaxşı, sən mənə necə xilidar ola? Mənim sözümün xilidarı ola bilərsən, düzdür. Məndən başqa da başqa meyxana deyənlər var. Bugün, yaxşı, bir meyxana deyən, lap ən yaxşı meyxana deyənlər, ən belə də indi tanıdığımız hamıda olur. Yəni, bir də görürsən, bugün nasilənəsi yoxdur da, yəni, belə zəifdir. Zəifdir, nə bilim, bəhrə düşə bilmədi, belə oldu, elə oldu. Demək, o meyxana deyən, yox, bir şey qutardı. Demək, bunun hamıda olur da. Yəni, mən ona görə biraz bir nömrə söhbətində bir sənə etərdi. Məsəl üçün, təbiti, o, belə deyək də, ən təbiti, məsələn, bu meyxanada Allah aydın rəhmət eləsin, o gətirdi biraz bıstıraxot, sonra Rəşad qardaşımız, yəni bıstıraxot meyxananı dedi, təbid etdi, əladır. Yəni, biraz belə deyək, bugün bizim nəsildir deyək də, bu Pakalənin deyək. Bizdən təcrübəli, bugün Rəşaddır. Çünki Rəşad daha digərsinlər gördü. Bəli, yaşlı nəsil numaraq. Yaşlı, hə, onlarla yəni çıxdı. Həmin kesit dövrünün hamısını görə bilər. Gördü. Ona görə onun təcrübəsi bizdən çoxdur. Mən bu boynumu alıram, yəni bunu hamımız da boynumuzu alırıq. Ki, bugün məsələn məclisə düşürük ki, qardaşım, nə məsələt görsən, nə tutaq? Yəni, sənə təcrübən çoxdur. Hə. Beləncəsinə məsləhət edir. Çünki mən bilirəm ki, burada, məsələn, bu qafiyyəni, mən istəyərəm bu qafiyyəni tutum, bir də görsən Rəşad deyər ki, sağ bundan sonra tutaq. Yaxşı qafiyyədir, bundan sonra. Çünki bu bilir. Məndən çox bilir o işi.
iş prosesidir. Mən də özümə məxsus bilirəm. Mən də deyirəm ki, qardaşım, bəlkə bunu tutaq indi yeri. Hə, hə, düzdürsən, tut. Məsəl üçün. Yəni bu məsləhəti alırıq. Bu bir-birimizdən bu kişinin indi təcrübəsi çoxdur da, yəni. O baxımdan məsəl üçün bələnsinə. Amma qaldı bələnsinə maşallah olsun. Mən heç kim haqqına girənmərəm axı. Yəni hamı indi bir gün belə bir inanmadığım bir məyxana, yəni çıxır elə bir məyxana deyir ki, baxırsan belə. Amma belə yəni ki, Allah hamısının canını sağ eləsin. Zor, elə bir mexanidiyan var ki, hal-hazırda yəni, o istədiyi yerdə deyil. Amma sözü var, yəni, həqiqətən də meydanları var, amma istədiyi yerdə deyil. Papaq altında o qədər mexanidiyan nə var ki, yəni, and olsun Allah, hətta mexanidiyan olub ki, mexanını atıb. Yəni, belə, elə bir mexanidiyan olub, and olsun. Məsələn, birinin adını seçirəm, Natiq Maştağalı var idi. Natiq Maştağalı var idi. Mənə qardaşlar, baxanlar biləcək ki, mən kimi deyirəm. Yəni, çox fərqli meyxana deyirdi. Yəni də belə dəryaydı da uşaq. Atdı meyxana. Küsdü, incidi. Yəni belə. Bu gün də məsəl üçün belə deyək də, indi məni kimi, bayaq dedim ona, biraz mənim incili meyxana deyənlərdən də olur. Mənim məsələn incilim biraz xiridardandır. Düzdür, xiridara gəlir, tapır. Lazım olan adam gəlir, tapır, danışır məclisinə, gedirik. Amma biraz, məsələn, baxmadan, elə o sualın içində biri özüm də haradasa orada varam. Yəni, biraz bir sənətərdir, düzdür, bir bəxtə, o bəxt deməyə, bəxt üzə gülməyə söhbətdir. Mən, məsələn, o tutdum, dağına baxırsan, YouTube-da partladı, gəldi karantin girdi. İl yarım oturdum evdə, toyza da olmadı. İl yarım qutardı, karantin qutardı. Elə bir zənəcə çıxdı, bilmiyorum. Dünəmə görə çox soğuk, bir gün nə eləmişsən? Biraz bu qaldı, bu atmosferdə oldum. İndi gənə də, gənə xiridarlar sağ olsun, axtarırlar, məclislərinə danışırlar. Amma biraz adam incir, biraz qırılırsan ki, yəni... O qafiyanı özün tutmuşdun, yoxsa yerdən vermişlər? Yox, özün tutdum, elə orada, bax, and olsun, o bayaq dedim, o iş yaxşı alınmaq söhbəti, biraz bu... Qafiyə 18 ecadır. 13-ün 5-ədir. Bu, yəni, asan bir şeydir. Elə oldu ki, dillər muskani, muskani. Bizi gəldin, maalesef, məndə belə bir şey var. Dedim, at tut. Dedim, at tut, da öyle bu. Qoy bir dənə deyim belə. Qardaşlar, kimsə deyə bilməz. Yəni, gənə də orada yeri gələndə özümü fikirəşdirdim, durub tutardım ki, başa düşdüm, qoy elə mən gözə çarpım. Mən O pişi fikirləşirəm ki, işimiz yaxşı alınsın. Hamı desin, bu qafiyə yaxşı görürsənsin. Rəhmətli Kəbləyin Ərəşadına məsələ tələdim ki, qardaşım, belə bir şey var. Adidi tut da, dedim, yox qardaşım, qoy bir dənə deyim. Yəni, hamı okey desin, sonra başlayalım. Bəlkə biri deyəcək, qardaşım, mən bunu deyəməyəcəm. Belə. Dedim, deyəm, əyəla, tut. Tutdum qurbanım Allah, uğurlu alındı. Belə uğurlu alındı, yaxşı oldu. Bu gün belə baxılır, bu gün də baxılır, maşallah olsun. Prost elə bir az, sən tutmuşsan elə bir sən yadda qalmırsan. Bir az o əziyyət, adam bir az ona pis olur ki, nə oldu da, bunu tutdun, bu belə oldu, bu gün adın çəkilmir, belə elə bir az adam... Zar, toy bazarında qiymətlər necə tənzimlənir indi? Yəni, nə mənada yəni? Yəni, məsələn, filan meyxanadiyanın qiyməti budur. Filan meyxananın deyən qiyməti budur. Və nəyə görə? Fərq nədir? Fərq, Əli, burada elə bir 5 dəfə sən məndən çox görsən, sən fərq buradadır. Reklam, popülyarlıq. Yəni, budur da, mənim qardaşım. Bizə nə tərdi? Bu, reallıq budur. Yəni, bir adam məclis edir, bir var deyəcək ki, kimi gətirsən məclis və bir var bir meyxana deyən o soruşan adama başa sağ olsun ki, Fulan qafiyə var, orada deyir, belə zəl. Bir də o deyir ki, fulan kəs. İndi bir az istəyir ki, bunu tanınmış gəlsin də bunun toyuna. İndi bir az tanınmış da baha deyir, bu da indi verir, çağırır, belə. Bu bələnsindən, yəni, mən umumi bu bazar söhbətini bir az müdafiəsində həmişə qalxılaşam ki, biri, məsələn, deyir ki, fulan kəs neçəyə gəlir, deyir, məsələn, fulan kəs, birini həvalə edirsən mənə toy ki, toy danış. Kimləyirsən, qardaşım, fulan kəsləri. Deyirəm, mənə yaxşı. Danışıram, deyirəm, qardaşım, filan qiyməti. Deyirəm, o, nə oldu, məsəl üçün, bu qiymətə, məsəl üçün deyək də, bir rayon toydu, məsəl deyirəm ki, kim nə gəlir?
biri. Flankes kimine gəlir, flankes 1700, flankes 1500. Deyir, ne oldu, dinəm nə? Deyir, o bahadırdır. Deyirəm, niyə qardaşım, bir müğənni bir dənə, iki dənə mahnı partladır. Gedir, üç dənə fonoqram oxuyur, yarım saat oxuyur. 3000 pul alır, çıxır çölə. Üç dənə mahnıya. Hə? Bu yetim balası 3 saat gəlir, tər dabandan gedir. Buna düşmür bu. Özü bədaiyyətən. Özü bədaiyyətən. Ölən verəmdir. Yəni, orada 500 nəfər, 1000 nəfər adam var, hələ bir fikirdədir. Sən o 500 nəfər, 1000 nəfər hamının şey, razı salmasını çıxıb gedməlisən. Düşmür bu pul. Düzdür. Hə, yəni, bu düşür də. İndi şəhər toydu, məsəl üçün, belə bir sınmasın. Və yaxşı, bunun 2 ay məhərəmliyi var, orucda var. İndi toyda kalendar olmur ki, 31 gün, 31 gün, 20 gündə olur, 15 gündə olur. Və insan biraz tanındığınız o deyilir, uşaq böyüyü, böyü, dərd də böyüyü. Tanındığınız o, dünən qeyb, kim atdıq çay içir, misal, filan yerdə. Bugün şunu eləyə bilmirsən, biraz. Bəli, xərclər çox olur. Belə deyə, ayso, ora olmaz, bura olmaz. Dünən biraz ucuz giyinirdim, biraz çay filan kəsim, giyimlə bax, gələk məcbur. Bu bir dənə bizdə deyə, yəni filan ona paltarı giyinib zaten. Tədbirlərə gedirsən, giyim lazım olur. Yəni, tabii, yəni xərclər də var. Hamısı xərclər, qardaşım. Vallahi billahi, hamısı xərclər. Yəni bu da, bunun yəni bir başqa dolanışı yoxdur axı. Bizim anca meyxanadır. Anca yəni telefona baxan adamıq, hə, zəng gələcək, gedəcək, dolanacaq belə. Hə, indi məsəl üçün, meyxana deyən də var ki, məsəl üçün, indi gəlir yaxşılarından iraq. O, mən həmişə deyirəm ki, heç kimin haqqına girmək olmaz. Əgər belə bir sımasın, bunu istəyirlərsə, bunu qoy, çağır, qoy, bu da bu günlə bağlarına aparsın. O sənə ilə ancaq duel edəcək də, qoy, aparsın da yəni. Anla olsun, Allah mənim meyxana deyən olub ki, yığıblar məclisə, ki, öz filan, kez filan, o adamın nömrəsi yoxdur mən. Meyxana deyən nömrəsi yoxdur. Yığmışam başqa meyxana deyən ki, qardaşım, filan kezin nömrəsi var səndə, almışam, danışmışam, qardaşım, sən məclisə istəyirlər, nə deyirsən, filan qeymət, danışmışam, gelmişim məclisə. Yerində meyxana deyən də var, bir deyirsən, ay, bunun nömrəsi zəni, qaqaz zəni çatmır, yoxdur, nömrəsi məndə, bəlkə filan kezin danışaq. Adı seçilib qoy geçsin də, yəni o bir gün o Vasif Əzimov, Allah canı sağ olsun, bu da sağlamlayıram. Bir gün məclisdən çıxıb gəlirik, bunu maşınla gətirir mənə. 500 manat orada pul oldu, lap toyların olmayan vaxtı, belə tanımayan vaxtlarımızdır. Yolda gələ gələ bir dənə qayıtdı ki, deyir Azar, bir gün deyir, mənə rahat yatacağım. Deyirəm, niyə qardaşım? Deyir, adi, bu sənət üçündür, əziyyət çəkən qardaşlar var, deyir. Meyxana deyir, sənəcə. Deyirəm mən, deyir, bunlar deyir, pulu qazanandan da olsun, Allah ilə rahat olam ki, bunlar əziyyət çəkib də bunların haqqıdır. Deyirəm, Allah razı olsun qardaşım. Yəni, qoy qazansın da qardaşım, nə olacaq ki, bu sənə qarğış eləməyəcək ki, daha da dua eləyəcək də. Elə də bunu, yəni qoy bu da dolansın, o da dolansın, sən də dolan. Vallahi bir dəfə gəlir də bu dünyaya. İki dəfə gəlsəydi birini belə yaşayardı. Bir dəfə gəlir də, vallahi bir dəfə gəlir. And olsun Allah, sən bu dünya sevgisi, demirəm, hamı yaşamaq üçün o tüşdüm, çaba göstərir, can atırsan, hə, bu nəyə görə? Hə, biraz belə, biraz belə, bağlar üçün, nəsə. Amma o meyxana deyənlərin, qardaşım, elə bir meyxana deyən yoxdur ki, meyxanada deməsin ki, əli şiyyəsiyəm, əli ruku halında üzüyün zəkat verib, hə? Hamı deyir də bunu. Hı. Sən də xiridarsan, görürsən. Hı. Düzdür mənim qardaşım. Yaxşı. Özün də deyirsən ki, mən əli şiyyəsiyəm, hə? O əli ruku halında üzüyün zəkat verib. Sən onu deyirsən ki, mən onu şiyyəsiyəm, sən özün də kiminsə haqqına girirsən. Sən onu verəm Allaha ki, əgər kiminsə haqqına girirsənsə, əlini özün üçün şah deyirsənsə, haradasa ki, mənim rəhbərim budur. Nümunə. Nümunə, onun adını seçmə. Onun adını seçmə. Çünki bir dənə ona bax, bir dənə öz elədiyin hərəkətə bax da yəni. Zav, Cahankeş, Balabey və Balaəli. Üçündən birini seçkinə. Daha doğrusu, hansının sənəti sənə daha yaxındır? Yəni, onun sənətini bəyənirsən ki, bunun meyxanası əjdahadır. Amma birini seçməlisən. Yəni, bunu məcbur. Məcbur? Yoxsa, maraqlı da, yəni ki... Hə, yox, qəşən sualı. Mən ehtiraz edəmirəm sualı, qəşən sualı. Burada bir sənəcə Balabey
yaxşı əl yazmaları var, maşallah olsun, qələm güclü deyil, səsi də əla. Yəni, meyxanası da normal qəşəy meyxana deyil. Bal əli deyil, məsəl üçün, belə deyil, bu muskalini, şirinli, ora-bura belə. Can geçdi, məsəl üçün, maşallah olsun, universaldır. Yəni, biraz ağır sözlər də var da, yəni, o biraz sənətərdir. Düzdür, can geçdi. Muskalini çox meyilli de öl. Ama o bizde məcburiyyat var da bir şey. Ne məcburiyyat? Yani elə bil ki biz bir toya gedirsən sən, orada elə bir sən bazar deyil. Bazarda bir dana... Bütün məhsullar olmalı. Vitrin koyursan. Bu vitrinin üstünde hamısı olmalıdır. Eğer bak özümüzden götürüyor bir eve gedirik, bir eve nəsə lazımdır, belə deyək. Çörək lazım. Həm sok lazım, ne lazım? Girdi ora, çörək var, sok yoxdur. Səhər istər istəməz, başqa dükandan alacaq. Gedərəm, yani ümidim ora, eləyə, gedərəm ki, sok oradan alacaq. Dünən yox idi da. O ne inədi? Bir müştərisin qasıdı. Meyxana da elədi. Yəni, məsələn, bayaq deyirəm, canayız meyilli diyor muskan. Amma məcburdur. Muskan da düşün, onu da düşün, bunu da düşün. Biz də məcburuq. Məsələn, mən özümü götürürəm toyda. Kim ne istiyor? Yox, söhbəti yoxdur. Neysen kardeş, muskanı da alay. Əruz deyək. Değişmə deyək. Yəni, meyxana deyənsən de, sənin vitrində hamısı o bütün mallar olmalıdır. Yəni, bu yoxdur, o yoxdur, söhbəti yoxdur. Yoxdur, söhbəti olmamalıdır. Yoxdur, yoxdur. Yəni, o olmalıdır. Canan girməsin, biraz mütahaliyyəsi çoxdur, maşallah olsun. Yəni, daha indi uşaqlığından meydanlardadır. Məsələn, çox bərki boşu düşüb, bərki yib də, yəni istər istəməz. Belə Allah hamısının kömək olsun, bənəlisinə. Biraz meyxana, yəni ümumiyyətlə, səliqəli meyxana ümumiyyətlə bizə nətərdir. Hamı gələk səliqəli meyxana deyilsin. Adama deyilər, deyilsən, danışa bilirsən, danışığı bilmirsən. Belə bir söz var, yəni. Gələk bilirsən, yəni, hamı danışa bilir. Amma danışığı bilmək söhbəti var. Yəni, bu meyxanada gələk danışıqlı biləsən. Yəni meyxana, meyxana ümumiyyətlə nə deməkdir mənim qardaşım? İki nəfərin dialoqudur. İki nəfər söhbət edirsən, hə? Demək bu iki nəfər elə bilsən mənə şirin danışsan, mən sənə acı danışanda biraz düz gedmir axı. Gəlin indi sual versən mənə, qardaşım, mən də sənin onun qalbında cavab verməliyəm də, yəni belə deyək. Hə, yoxsa duraq indi sən Aladağdan, deyim mən Qaradağdan bu düz gəlmir. Özü o Allah rəhmət eləsin bir dəfə toydaydıq. Rəhmətli Aydın da oradaydı. Bizim Alatalıda Faiq var, dostumuz. Onun toyuydu. Yani söhbət şeyə gətirəm, ona sual, cavab, meyxana, iki nəfərin söhbətidir. Bir dəfə şey, qafiyə gəlir ki, palatka qurmuşsan şəhərin içində. Belə. Durdum, dedim ki, Aydın bir dənə sual verin mən sənə. Nə qədər balıq vardı xəzərin içində. Onu tapmıyorlar. Risk etdi. Dirab, bunu iki sualı verirsən mənə. Görsün, oturmuşam kədərin içində. Mən də bilərdim ki, deyim, abi, deyirdim ki, yaxşısın Allah bilər. O qədər qədər vardı qədərin içində. Ha, haram yemə, halal verim mən sənə. Söz demə, qəmmazal verim mən sənə. Aydın bir dən suval verim mən sənə. Nə qədər balıq vardı xəzərin içində. Ey, xanada nə göndərirsən mənə. Borcun olanda qaytarırsan mənə. Ne git suvaldı verirsen bana. Görsen oturmuşam kederin içinde. Kardeşlerim bilmediğin şah bilen. Bunlar eli yersen eti izah bilen. Diyeydin ki yaxşısın Allah bilen. O kadar kader vardı kaderin içinde. O kadar kader vardı kaderin içinde. Palatka kurmuşsun. Orada bir tane belirledi. O belirlemeye mevbesti. Yani orada durup. Yani o gün kişinin oğlu ustahtı da. Durup ona mən təhqir eləmədiyim bir azı söz. Meyxana belə olmalıdır. Söhbət dialoq oldu. Hə, ayso bir nə deyir? Bir səhnə, meyxana nədir? İki nəfərin səhnəsini yaradır. Əslində dəyişmədə sən mənə bir dənə söz desən, mən sənə bir söz deyirəm. Əslində biz öz söhbətimizi eləmirik. Belə insanlar var. Onların söhbəti gedir burada. Düzdür, mənim qardaşım. Dur, yəni onu ciddi almaq lazımdır ki, məsələn o qədər söz var bir-birə deyirsən, onu ciddi alsın da aləm dəyər bir-birinə. Orda şey bu nədir? Biz səhnə yaradırıq. Bir obrazdır da. Önəm verəmir. İnci sənətdə necədir? Çıxırsan bir obraz yaratsan. Biz də burada gəlirik, qardaşım, biz səhnəcik deyək, yaradırıq.
İki nəfərin söhbətini dedik. Hə. O elə bir axırda nəticə nədir? A sənin rolun məndən üstün oldu. Sən biraz nəsə belə də, belə deyə. Ya mən gələn səfər mən biraz özüm mükəmməl göstərdim, mən biraz seçildim. Bizə budur da meyxana. Zarbu yaxında bir meydandaydıq, hələ bərabər. Mən çəkiş edirdim. Fod biləcərinin toyunda. Onu salamlayır. Allah xoşbaxt etsin qardaşımızı. Deməli, orada Tərlanla maraqlı meyxanın alındı. Yəni, deyişmə. Çox maraqlı meydan getdi. İki dən qafiyyə dediniz də. Doğru, üç dən. Deyəsən, sən birinə tez çıxdın oradan. Üç dən oldu, deyəsən. Bir dənə tələbəsinin tələbəsiydi. Bir dənə Fuadın qardaşı. Fuadın qardaşı Murad. Murad, hə, Muradla mən idim. Tərlanla bir dənə tələbəsi. Kiçiyə sonra təzdən gələdi. Deyə elə bil, həmin gün ancaq bizi qoymuşlar üzrə ki, qırın bir üzrə görək nə olur. 2010-cu ildə Tərlanla, yəni biz indi tanışı da öyle, indinin qərdəşliyimiz yoxdur. 2010-cu ildə biz ANS-də Qara Qartallar bizimkilər yadımıza gələr yarış. Bəli. Orada Ələkbər idi, maçlar Ələkbər, Balali, Tərlan, sonra Fərhad var idi, indi atıb deyəsən Meyxan, Sabratdı. Bir də şey idi, Mirvüqar. O nəsə tez çıxdı, o duelə çıxmadı. Bu yanda da bizdə Vüqarın dəstəsində, Maçdağal Vüqar Əbdülov. Aydın Lökbatanlı idi, Aydın Sani idi, Fikrət Xozusənli idi, Orxan Lökbatanlı idi, mən idi. Biz Vüqarın dəstəsində idi, bunlar Kərim dəstəsində. Biz o vaxtdan yəni dostluğumuz, qardaşlığımız olub. Orada da maraqlı meyxanalar olub. Sonra ondan sonra biraz elə bir əlaqə kəsildi yarışdan sonra. Necə oldusa da bilmirəm. Nəsə kəsildi də ara. Sonradan elə bir tapdıq birbirimiz. Ya harada yığı biz, niyə görsən bilik, nə oldusa. Belə yavaş-yavaş təhlük. Sizin maraqlı meyxanalar. Yəni oradan elə o şey... Ona gətirirəm ki, o söhbət var, ha, oradan başlayıb. Oradan bildiriniz, hə, o 2010-dan elə bir baxışlar vardı. Orada bir, ha, burada da maşallah olsun, alındı, qəşəng meyxan alındı, Tərlan da yaxşı şairdir, maşallah olsun, didizdirir də, yəni, şair aydın deyirdi, rəhmət. Deyir, şair var ki, oyla deyirsən, elə bilirsən ki, nə bilməyib, kimsə rəhmətə gedib. Şair də var, deyir, sənə təb verir də, yəni, qıcıqlandırır sən. Meyxan deyən, meyxan deyən, didizdirməlidir. Duran edir, sən mənə tərif elə, mən sənə bu işdir. Amma da təhqir də yoxdur. Tənqid elə, amma təhqir yox. Yəni, iş alınsın da, qardaşım. Yaxşı bir şey alınsın. Allah kömək olsun, hər bir. Var ol, Cinan. Zar, gözəl bir iş alınsın sənə gətəndə. Allah canımı sağ olsun, Allah razı olsun, mənim qardaşım. Allah sizin işinizi həmişə uğurlu eləsin. Çünki sən elə, mən... Sən həmişə belə işlərə baxıram, mən demirəm, 6 il xirid olmamışam. Biraz da o şeyə baxıram ki, bu ləqəbini bunun ədalətlidir. Ələ ədalətli, Allah sənə əli ilə məhşur eləsin, inşallah. Deyirəm, bu görəsən ədalətli yanaşacaq elə söhbətlərə. Həmişə mənə biraz, görəsən, heç sənə xəbərin olmuyor, mən işin o tərəfinə baxmışam. Maşallah olsun, yəni nə var, nə lazımdır onu soruşursan, təəccüb meyxana deyən onu demirsə, Özsində saxlayırsa, nə edinsə, seçinirsə, qorxursa, öz qəmə, öz qəmə. Sənə lazım olanı sən eləyirsən. Bəli. Deyirsən ki, qardaşım, nəyin var, deyə yəni. Deyir, qoy, zamanat bilsin, sənə dərdim, sənə... Var ol, var ol, zar. Təşəkkür edirəm sənə. Vaxtı var, gəldin bizim verişimizə, layihəmizə qoşuldun. Həqiqətən də maraqlı veriş alındı sənə. Allah razı olsun, minnətdarım. Bütün meyxana əvəzkarlarına, xiridarlara, hamısını salamlayıram. İnşallah ki, yəni, Nə bilməyə, həmişə dəyərləndirin. Fərqi yoxdur bu meyxanada. Bir meyxanada, bir məclisdə güncü zəif deyə bilər. Ona da ruh verin, ona da dəstək olun. Qoy hamı, yəni, yavaş-yavaş düzələcək də. Və elə Gürcistanda yaşayan azərbaycanlarımızı salamlayıram buradan. İnşallah onların şad günündə, xeyir işində hamımız bir yerdə. İnşallah, inşallah əli. Bəli, əziz dostlar, hər bir şeyin başlanğıcı olduğu sonu da var. Bugünkü verilişimizdə çox maraqlı alındı Zahar dostumuzla və sonda mən ədalətli sizə sağ ol demirəm, hələlik deyirəm.